İndi mən bir məlumat atdılar, onu mütləq soruşmalıyam. Deməli, biz İlham Əliyevi tənqid edirdik ki, gedib orada-burada valda eləyir, xarici ölkələrdə, xaricilərlə təmaslarda, ölkənin daxili siyasi münasibətləri barədə giley-güzar eləyir. Amma bugün Sumqayıtda da eyni məsələlər barədə danışıb. Bəy, mənə elə gəlir ki, siz onun üçün gözünü çox qorxmusunuz. Yenə də sizin haqqınızda çox böyük bir abzasda danışaraq öz saytında yerləşdirib, nə bilim, komsomol falan söhbətləri, Elçi bəyi satıb, sonra 19 oktyabrda ona işgəncə verildiyi barədə yalan danışıb, kimi məsələlər deyib. Hər halda güman edirəm siz bu məsələyə bir yeri gəlmişkən münasibət bildirərsiniz. Çox təəssüf, çox təəssüf. Azərbaycanın dövlət başçısı öz danışıqlarını o postuna tutduğu vəzifəyə uyğun qura bilmir. Bilirsiniz, hansı yolla İlham Əliyev hakimiyyətə yiyələnib biz bunu bilirik. Bilirik ki, Heydər Əliyevin oğlu olmasaydı o heç zaman Azərbaycanın prezidenti ola bilməzdi. Bilirik ki, heç bir demokratik seçkidə o rəqabət şəraitində qalib gələ bilməzdi. Bilirik ki, o heç zaman müxalifətdə olmayıb və ola da bilməz. Yer gəlmişkən, İlham Əliyevdən sonraki hakimiyyət demokratik olacaq. Qisasçılıqdan uzaq, işgəncədən uzaq bir hakimiyyət olacaq. Tam əminliklə bunu deyirəm. Görək hələ İlham Əliyevin həmin o demokratiya şəraitində belə müxalifətçilik olmağa cəsarəti çatacaq. Onu da bir yaşayıb görərik biz. Bütün bunların hamısını biz bilirik, amma bu adam ona dəyər vermir ki. Yaxşı bir o tale quşu qonub çiyninə gətirib layiq olmadığın şəkildə dövlət başçısı olmuşsan, heç olmasa sonradan o vəzifəyə uyğun davranmaq lazımdır. Bu danışıqların hər biri hər dəfə göstərir ki, İlham Əliyev Azərbaycana dövlət başçısı olmağa layiq deyil. Qısa və net. Çox təşəkkürlər və əlbəttə gələk Qarabağ mövzusuna. Bu cəbhədə hansısa ciddi hadisələr belə çıxır ki, baş verməkdədir. Xüsusilə də Rusiyadan dalbadal Qarabağla bağlı təhdidlər alırıq. Mən söhbətin lap əvvəlində Lavrovun və Zatulinin adlarını çəkərək bir xatırlatma etdim. Lavrov Ermənistanda səfərində bu münaqişənin həll olunmasında Dağlıq Qarabağ xalqının, dəyərli izləyicilər, altından xətt çəkərək deyirəm, Dağlıq Qarabağ xalqının iradəsinin vacib zəruri olduğunu deyib və Rusiya Dumasının üzvü Zatulin də anti-Azərbaycan bəyanat verdi ki, bəs Azərbaycan yalnız 5 rayona iddia eləyə bilər, Şuşa və Laçın, eləcə də Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisinin onlara dəxli yoxdur. Əli bəy, nə baş verir Rusiya tərəfdən və ümumiyyətlə bu Dağlıq Qarabağ ətrafında və biz bir millət olaraq neynəməliyik? Çox sağ olun Qənimət Bey. Həqiqətən də mövqeyimiz Qarabağ münaqişəsində çox pisləşir. Vəziyyətimiz çox pisləşir. Bir il bundan öncə Ermənistandakı o demokratik yolla rejim dəyişikliyi baş verəndə biz hər proqramda danışırdıq ki, Ermənistanın mövqeyi güclənəcək. Ermənistan bu imicindən istifadə eləyəcək. Rusiyanın dəstəyini itirməməklə Qərbin də dəstəyini qazanmağa çalışacaq və bizim mövqeyimiz pisləşəcək. Çünki Azərbaycan hakimiyyətinin əlindən gələn nədir? Müxalifətə işgəncə vermək, sonra da müxalifətlə sizin dediyiniz səviyyədə öz aləmlərində guya mübarizə aparmaq. Başqa bacardıqları bir iş yoxdur ki. Qarabağ məsələsi də qalıb ortalıqda, onunla məşğul olan yoxdur. Və bu məsələdə vaxtilə İlham Əliyev böyük səhvə yol verib. Madrid prinsiplərinə, sonra da yeniləşmiş Madrid prinsiplərinə prinsipcə hə deyib. Nə var orada? Həmin o prinsiplərdə Qarabağ ermənilərinin öz taleyini özlərinin həll edəcəkləriylə bağlı müddəa var. Bax, ona görə vəziyyətimiz pisdir və bütün həmsədrlər və bütün dünya bizə elə bir sülhü təklif eləyirlər ki, onu Qarabağdakı ermənilər də məqbul saysınlar. İndi Paşinyan o, belə deyək, stavkanı artırıb, onu birbaşa artıq Qarabağ xalqının istədiyi Türk kimi təqdim eləyir. Heç bir Qarabağ xalqı yoxdur, orada erməni azlıq yaşayır. Qarabağ erməni xalqı isə öz müqəddəratını Ermənistanda təyin eləyib. Amma deyir və xeyr adam da bunu müdafiə edir, çünki xalqı tərəfindən seçilib. Rusiyada əvvəl barışmaq istəmədi bu demokratik Ermənistan hakimiyyəti ilə. Azərbaycanda yenə də uzağı görməyən hakimiyyətdəki siyasətçilər toy bayram elədilər, yenə də o yalançı saytlar xəbər verirdilər. Bəs
Putin 7 rayonu boşaldır, sonra 5 oldu, sonra 6 oldu. Bəs bizim müdafiəmiz olacaq, bu gün Sabah Qarabağa hücum olacaq. Yadınızdadır bu söhbətlərlə necə cəmaatı yorurdular, yalancı söhbətlərlə. İndi Rusiya başa düşdü ki, Ermənistanın yeni hakimiyyəti oturuşdu. Onu yıxa bilmirlər və ona qarşı hər hansı təzyiq onu daha da atacaq qərbə doğru. Ona görə də indi Rusiya son jestləri ilə Ermənistana jest eləyir ki, siz hətta ruhən qərbə yaxın olsanız da, məsələn, Avropa Şurasındakı səs vermələrdə Rusiyaya qarşı səs versəniz də, bizim üçün yenə qardaşsınız, biz sizi yenə də Azərbaycanın ayağına verməliyik. Bax, budur məsələ. Və Lavrov oradan deyir ki, Qarabağın razılaşmadığı heç bir sülh ola bilməz. Niyə cavab verə bilmədilər Lavrova? Gedib Sumqayıtda mənim dalımca danışmaqdansa İlham Əliyev Lavrova cavab versin də. Niyə cavab verə bilmir? Ardınca Zatulin. Zatulin sadəcə Dumanın üzvü deyil. MDB komitəsinin sədr müavinidir. MDB siyasətində ən önəmli bir 3-4 adamdan biridir. Və nə deyir o bizə? Deyir ki, Azərbaycanlılar Qarabağı da üstəlik Laçını və Kəlbəcəri də unutsunlar. Görürsünüz mü, nə qədər həyasızcasına Azərbaycana ultimativ bir mövqə bildirilir. Yenə də cavab yoxdur, əksinə. İndi çox sevinirlər ki, birinci vitse-prezidenti Kremldə qəbul ediblər. Çünki bunlar üçün Qarabağ ən önəmli məsələ deyil. Önəmli məsələ hakimiyyət və onun ailədə davam etməsidir. Hakimiyyət əgər ailə içində davam edirsə, ona müəyyən təminatlar varsa, Qarabağla bağlı məsələlərdə kimin hansı mövqədə olması Azərbaycan hakimiyyətini çox da narahat eləmir. Bax, bu qədər. Ona görə də Azərbaycan xalqı bilməlidir ki, gerçəkdən də Qarabağın üzərində buludlar tündləşir, onu defakto bizdən işğal edib alırlar onsuzsa. O ərazilərə biz nəzarət eləmirik. Nəinki Qarabağ ətrafındakı digər heç mübahisəsi olmayan rayonları da artıq məskunlaşdırırlar. Ora separatçılar üçüncü yolu çəkirlər. Amma indi hüquqi zəmin yaradılır. Əzizsən vətənlər, hüquqi zəmin həmin o torpaqları boşaltmamaq üçün bir daha bizim həmin ərazidə öz suverenliyimizi təmin edə bilməməyimiz üçün hüquqi zəmin yaradılır. Artıq böyük dövlətlərin, Minsk qrupunun həmsədri olan dövlətlərin boynuna qoyulur. Onlar da bunu götürürlər boyunlarına. Bəziləri çox həvəslə, bəziləri biraz həvəssiz. Amma onlar bunu götürürlər boyunlarına ki, bəli, burada nə zamansa sülh olacaqsan, Qarabağın razılığı ilə olmalıdır bu sülh. Nə deməkdir Qarabağın razılığı ilə? Qarabağda kim yaşayır indi hal-hazırda? Həmin separatçı ermənilər. Onlar nəyə razılaşarlar? Əlbəttə ki, öz maraqlarına tam uyğun olan, defakto müstəqilliklərini təmin edən bir sülhə razılaşa bilərlər. Və Azərbaycanın əlindən bütün başqa variantlar alınır. Niyə görə bunu bacarırlar? Çünki Azərbaycanı idarə edənlər bacarıqsızdır. Çünki Azərbaycanı idarə edənlərin təfəkküründə milli maraqların yeri çox kiçikdir. Onların hərəkət verici motivi milli ideya və maraqlar deyil. Qarabağ dərdi deyil. Onların hərəkət verici motivi onların hakimiyyətinə təhdid yaradan siyasi qüvvəni, siyasətçini necə yox eləməkdir? Onu necə məhv eləmək? O strukturları necə dağıtmaq, bütün başları bax bundan ötürü işləyir. Siz sadəcə bircə onu nəzər alın da, yadınıza salın, 19 oktyabrda şəhərin mərkəzində o bizə qarşı çıxarılmış cüssəli, idmançı, aralarında nə qədər çempionlar vardı, xüsusi hazırlıqlı minlərlə xüsusi təyinatlını və ermənilərlə üz-üzə ön cəbhədə şəhid olub gələn o cılız, sıska, baxımsız, kasıb ailələrdən çıxmış, heç vaxt idmanla məşğul olmamış, əslində fiziki ölçülərinə görə bir çox hətta orduya yararsız olan həmin o şəhidlərimizi gözünüzün qabağına gətirir. Deməli, həmin o döyüş bacarığı olmayan, idmanla məşğul olmamış, bir çoxu xəstə olan, arıq, sıska, gücsüz insanlar düşmənin üzərinə, rəsmi düşmənin üzərinə göndərilir. Amma çempion, həftənin 4-5 gününü idman edən, boyları bir qayda olaraq 1.85-dən hündür olan, xüsusi təyinatlılar kim üçün hazırlanır? Müxalifət üçün. Bax, təkcə bunu bax götür qoy eləyir. Onda görəcəksiniz ki, hökumətin
prioriteti kimlə mübarizədir və biz niyə görə Qarabağ cəhəsində bu dərəcədə ciddi məğlubiyyəti məğlubiyyət dalıcı alırıq? Ona görə də əzizən vətənlər, sualınızın bir hissəsində xatırladığım qədər Qənimət bəy biz nə eləməkdən söhbət gedirdi? Əlbəttə, yeni bir şey demək bu məsələdə də çətindir. Biz nə etməliyik, dövlətimizə sahib olmalıyıq. Dövlət bugün xalqın əlində deyil. Bax, ona görə də bu cür səhv istifadə olunur. Onu, bax, maliyyə resursları, büdcə haqqında danışanda qeyd elədik. Maliyyə resursları da səhv istiqamətdə istifadə olunur. Hərbi quruculuq da gərəkən formada getmir. Xarici siyasət gərəkən formada getmir. Demokratik təsisatların, institutların formalaşması dövlətin milli maraqlarına uyğun olan formada getmir. Vətəndaş sülhü yaranmır. Ölkənin daxilində milli ideyalar ətrafında birliyə imkan yaradılmır. Vətəndaşlar arasında qarşıdurma, kin, kudurət artırılır. Və bütün bunların hamısının səbəbi odur ki, ölkədəki dövlət hakimiyyəti xalqın seçdiyi insanların əlində deyil. Ona görə də tam inanıram buna ki, Qarabağı qaytarmağın yolu Azərbaycanı, Azərbaycandakı hakimiyyəti xalqa qaytarmaqdan keçir. Biz nə vaxta qədər ki, ona nail ola bilməmişik. Öz fəaliyyətində işğalçı Ermənistanla yox, Milli Şura, Xalq Cəbhəsi, digər prinsipal müxalifətçilərlə mübarizəni prioritet sayanlardan heç bir halda siz Qarabağa azadlıq gözləməyin. Özünüzü aldatmayın, əzizən vətənlər. Ola bilsin bəzən adama o yalan qulağınıza xoş gələ bilir. Bəzən sizin o vətənpərvərlik hisslərinizdən su istifadə edirlər. Biri qalxır oradan özünə neçə illərin müxalifətçisi deyir, sonra da qalxır, Ali Başkomandan əmr eləsin, gedək belə eləyək. Ali Başkomandan əvvəlcə oranı hələ bir düşmən saysın, əvvəlcə bu ölkənin daxilindəki müxalifətə öz millətinin nümayəndəsi kimi baxsın, əvvəlcə prioritetləri düzgün seçsin, yəni ondan sonra sən onun əmrini yerinə yetirməyə qaçarsan. Ona görə də özümüzü aldatmamalıyıq, bilməliyik ki, Qarabağı da azad eləməkdən ötürü Azərbaycanın cürov götürülmüş, xalqa hazırda məxsus olmayan hakimiyyətini dinc mübarizə ilə xalqın özünə qaytarmaq lazımdır. Təşəkkürlər Əli bəy. Və bir onların ataları var, Abdullayev familiyalı. Bugün sosial şəbəkələrin də ən maraqlı və ilginc söhbətlərindən biri elə bu adamın ətrafında cəryan edib. Milanda, İtaliyada bir erməni kilisəsində deyəsən Paşinyanın qabağında durub nəsə deyib, əslində onun nə dedikləri məni o qədər maraqlandırmır, amma bir mahiyyət məsələsi var. Yəni, bunlar bu kökə düşəcək qədər mi aşağı iniblər və hətta mətbuatın yazdığına görə diplomatik pasport da veriblər ona. Prezidentin köməkçisi Əli Həsənov deyəsən bir açıqlama verir ki, güya bunun o səfəri filanı bizlik deyil, amma axı onun da kurasiyasında olan media bu adamı şişirdib gündəmə gətirdi. Mən deyəsən təəccüb eləməyəcəm bu adam bu yaxınlarda İlmar Məmmədyarovun müavini filanı qoysalar. Qənimət bəy, çox utanc verici hadisədir. İndi mən gördüm ki, yer gəlmişkən hökumət nümayəndələri hamısı tələsik imtina edirlər ki, bu ata Abdullayev adlanan adamdan heç xəbərləri yoxdur. Bəziləri belə çox təəccüblü bir üzərinə ifadə də verib, heç xəbəri yox imiş güya ki, belə bir adamın varlığından belə ifadələr edirlər. Nəyə görə belə qaçdılar həmin bu ortalığa atdıqları dırnaqarası bloqerin arxasından? Çox uğursuz oldu bu dəfə Paşinyana onu göndərməkləri və Paşinyan o məqamdan öz xeyrinə çox yaxşı istifadə elədi açıqı. Bir mənalı şəkildə Ermənistanın və Paşinyanın xeyrini işlədi. Bilirsiniz, imkan vermirlər də bir yaxşı işimiz olsun. Bir neçə gün bundan qədər müstəqil siyasətçi, ictimai fəal Bəxtiyar Hacıyev yaxşı bir iş görmüşdü. Parisdə sülh forumunda səviyyəli bir şəkildə suallar vermişdi Paşinyana və əlbəttə ki, oradakı auditoriya üçün də, Azərbaycandakı auditoriya üçün də çox yaxşı pozitiv emosiyalar yaranmışdı. Onu dərhal getdilər, məhv elədilər. Deməli, adam yamsılamaq, gedib deməli, başqalarının elədiyinə şərik olmaq, güya ki, indi bunlar bu şəkildə ermənilərlə mübarizə aparırlar adı ilə. O adamı göndərdilər Paşinyanın üstünə. Paşinyan da bu hadisədən öz mənafiyi üçün yaxşı istifadə elədi açıqı, bacarıqla istifadə elədi. Onun mövqeyində ən, belə deyək də, onun xeyrinə
düşmənin, işğalçının xeyrinə olan məqam bu oldu ki, birinci o məqamı tutdu ki, bir erməni İlham Əliyevin olduğu tədbirə yaxınlaşıb, ona bu sualı verə bilərmi? Yəni, yenə müqayisəyə gətirdi ki, sizdə demokratiya yoxdur, bizdə var. Amma Paşinyan səhv edib, erməni bəlkə də verə bilər. Yəni, sual verər ki, bir müxalifətçi gedib İlham Əliyevin olduğu yerə yaxınlaşıb, ona bu sualı verə bilər. Ola bilsin, erməniyə bu şəraiti yaradarlar. Bu yaxınlarda erməni jurnalistləri Bakıda ağırlayıblar. Erməni idmançıları ictimai məzəmmətdən qoruyurdu İlham Əliyev Avropa oyunlarında. Güya tolerantlıq göstərirdi. O tolerantlıqdan bizə niyə yoxdur? Bu millətin əzilən müxalifətçilərinə haqqı bağıran, dövlət quran, bayrağı qaldıran müxalifətçilərinə düşmən münasibəti erməniyə məlum münasibət. Amma hər halda Paşinyan bizim maraqlarımızı düşünmürdü ki, öz marağından çıxış elədi və dedi ki, bir erməni İlham Əliyevə hansısa bir Avropa şəhərində yaxınlaşıb bu sualı verə bilməz. Söz bunları tutdu. Çünki dərhal yada düşdü demokratiya və qeyri-demokratiya. İkincisi, onu mühafizəçiləri qovub çıxardardılar da oradan. Özü bir polemika vurdu. Bilir axı, Azərbaycan hökumətinin göndərdiyi adamın bu səviyyəsi, danışığı, onunla indi mübarizədə, müqayisədə qalib gəlməyə nə var ki? Təbii ki, onun yanında özünü ağıllı göstərdi, argumentlərini göstərdi və sonra da tapdılar internetdən həmin bu adamın neçə ildir ki, bizə qarşı hökumətin xüsusi hazırladığı bu adamın kimliyini, burada şəhid analarını necə sürüyür həmin ata Abdullayev, Qarabağdan danışan, indi bunun yadına Şahbazdan dilqəm düşür. Şəhid ailələrini, şəhidlərin analarını burada tədbirlərdə sürüyür. Polisin yanında, polislə birlikdə o qəddarlıq aksiyalarında iştirak eləyir. Tapdılar onu, o şəkilləri ilə bütün dünyayla bir elədilər. Ona görə pərt olub imtina ediblər ki, yox, Azərbaycan dövləti, Ələhsanov deyir ki, Azərbaycan dövləti o günə qalmayıb ki, ata Abdullayevin ümidinə qalsın. Bəs hansı günə qalıb? Bəs neçə müddətdir bizim üstümüzə onu kim çalışdırıb? Bəs bizim üstümüzə, Avropadakı blogerlərin üstünə onu siz göndərməmisiniz? Hətta Xocalı faciəsi kimi bir faciə günündə onu təlimatlandırıb polisin himayəsində şəxsən mənim üstümə siz göndərməmişdi, sizin hakimiyyət. Mən belə məsələlər açığı Əli Həsənov səviyyəsindən aşağı salmaq istəmirəm. Bunların hamısının arxasında birbaşa İlham Əliyev durur. İlham Əliyevin həmin adamlar şəkli yoxdur. Neçə müddətdir bu adamlar bütün o ictimai tədbirlərdə, an axırıncı mitinglərdə polisin yanında polisə göstəriş vermirdilər. Güya ki, Azərbaycan hakimiyyətinin başqa müdafiəçiləri Ata Abdullayevdən fərqlidir. Kimi göndərəcəkdiniz ki? Bu günlərə qədər sizin publik müdafiəçiləriniz kim idi? Həmin o Maqsud Mehdiyev idi, səhv eləmirəm. Mahmudov. Allah. Maqsudov. Mahmudov. Mahmudov. Ata Abdullayev və bu qəbildən bir neçə nəfər adam. Başqa kimdir ki sizi bu ölkədə müdafiə edən? Hansı yaxşı, müsbət reputasiyalı argumentlə danışan bir müdafiəçiniz var? Qınamıram, belə adamlar niyə sizi müdafiə eləsinlər axı? Niyə xalqın qəzəbi ilə üz-üzə gəlsinlər axı? Ona görə də sizi bax, elə vəziyyət yaradmışsınız ki, ancaq ata Abdullayevlər sizi müdafiə eləyə bilir. Və görürsünüz o necə vurdu yerə sizi. Ölkənin içində də belə olur, niyə bunu başa düşmürsünüz? Ermənilər bunu dünya mətbuatına çıxardılar, ona görə tez başa düşdünüz, xəcalət çəkib geri çəkildiniz. Bəs burada Azərbaycan xalqı da sizi yer və yer eləyir də, hər dəfə vurur yerdən yerə. Siz onu ki göndərirsiniz bizim üstümüzə, ona söydürürsünüz bizi, elə bilirsiniz siz hörmət qazanırsınız bununla. Olmasın ata Abdullayev, sabahlar bir başqasını çıxardacaqlar. Ondan daha dərin ağıllısını xalqa qarşı qoya bilməzlər axı. Ağıllı adamın nə işi var ki o missiyada iştirak eləsin? Təbii ki, o qəbildən olan adamların ümidinə qalmışsınız. Və bunu nəinki biz bütün dünya bilir. Ona görə də hesab edirəm ki, son bu başlarına gələn hadisə, həmin o Maqsud Mahmudovun, indi ata Abdullayevin bu şəkildə birinin çıxıb getməsi, birinin bu şəkildə ifşa olunmağı İlham Əliyevi tərəfdarsız qoyub. Demək olar ki, bu son vaxtlar bunun ən populyar tərəfdarları bu adamlar idi. Ona görə də hesab edirəm ki, özü yıxılan ağlamaz. Azərbaycan hakimiyyəti çox şanslıdır amma. Hələ də şansı var ki, bu ölkəni normal bir məcraya yönəldə bilsinlər. Tək ki, başa düşələr bunu. Tək ki, başa düşələr ki, bu qədər elədiklərindən sonra, bu qədər cinayətlərdən, korrupsiyadan, saxta seçkilərdən, qəddarlıqdan sonra yenə də bir şans var ki, get seçki islahatından.
cəmaatın sosial problemlərini həll edə. Bu qəddar, agressiv, kinli adamlardan xilas ol. Demokratik seçki yolu ilə uduz, çıx get. Və bu şans varkən bunu qiymətləndirməmək əlbəttə ki, ağıllı siyasətçinin işi deyil.